Xəbər verdiyimiz kimi, ötən gün Prezident İlham Əliyev Nazirlər Kabinetinin tərkibini təsdiqləyib. Nazirlər Kabinetinin tərkibində gənclərə də yer verilməsi təqdir edilir. Onların həm də tanınmış nəsillərin davamçısı olduğu üzə çıxıb. ŞOTV-nin Axaraza istinadən xəbərinə görə, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri təyin edilən 38 yaşlı Sahil Babayev, tanınmış polis polkovniki Rafiq Babayevin oğludur. Rafiq Babayev uzun müddət Daxilişlər Nazirliyinin Pasport və Qeydiyyat İdarəsinin rəisi vəzifəsini daşıyıb. Sahil Babayev 1980-ci ildə anadan olub, 2000-ci ildə Bakı Dövlət Universitetində Beynəlxalq Hüquq və Beynəlxalq Münasibətlər sahəsi üzrə bakalavr, 2002-ci ildə isə magistr dərəcəsi alıb, hüquq üzrə fəlsəfə doktorudur. 1999-2006-cı illərdə Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin Xarici Sərmayələr İdarəsinin baş mütəxəssisi və şöbə rəisi vəzifəsində çalışıb. 2006-2009-cu illərdə Azərbaycan Respublikası Milli Məclisinin sədri müavini köməkçisi vəzifəsində işləyib. 2009-cu ildən İqtisadi İnkişaf Nazirliyinin Xarici İnvestisiyalar və Yardımların Əlaqələndirilməsi Şöbəsinin müdiri, 2011-ci ildən isə Beynəlxalq Təşkilatlarla Əməkdaşlıq Şöbəsinin müdiri vəzifəsində işləyib. Azərbaycan Respublikası Prezidentinin 13 mart 2014-cü il tarixli sərəncamı ilə Azərbaycan Respublikası İqtisadiyyat və Sənaye Nazirinin müavini 30 yanvar 2016-cı il tarixli sərəncamı ilə isə Azərbaycan Respublikasının İqtisadiyyat Naziri müavini vəzifəsinə təyin edilib. Ailəlidir, bir övladı var. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri vəzifəsinə gətirilən Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin sədri müavini Azərbaycanın Aşbadakı nümayəndə heyətin üzvü Rövşən Rızayev, Bakının məşhur prokuroru Şükür Rızayevin oğludur. Kənd Təsərrüfatı Naziri vəzifəsinə təyin edilən İnam İmdadoğlu Kərimovun ailəsi də öz intellekti və yüksək təhsili ilə seçilir. Onun qardaşı Mətin Kərimli hazırda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini vəzifəsini daşıyır. Orxan Şirinli, ŞOTV. Ən maraqlı görüntüləri izləyib, ölkə gündəmindən məlumatlar əldə etmək istəyirsinizsə, Orxan Şirinli TV yazıb, abunə olaraq bildiriş butonuna basmağı unutmayın.